Qarabağ müharibəsinin 50 Həsən Əbilşin Əşbəroğlu. Mən özüm 26 ildir ki bu qoltuq ağaclarına möhtacam. Çünki mən torpaq uğrunda gedib bir ayağımı itirmişəm. Amma istəmirəm ki oğlum da mən vəziyyətə düşsün. Kanalımıza Füzuli rayon sakini 1-ci Qarabağ müharibəsi əlili Elşən Həsənov müraciət edərək deyir ki, onun oğlu Elvinin ayağı qangren edir və əməliyyat edilməsə onun oğlunun ayağı amputasiya edilə bilər. Heç bir yerdən gəliri olmayan və şəraitsiz evdə yaşayan ata teleaparıcı Zaur Baxşəliyevə və Azərbaycanın xeyirxah şəxslərinə müraciət edərək kömək istəyir. Biz də ümid edirik ki, tezliklə Azərbaycanın xeyirsevər insanları bu ailəyə öz yardım əlini uzadacaq. Mən Füzuli rayonundan sizə müraciət edirəm. Özüm Qarabağ, 1-ci Qarabağ müharibəsinin 50 Həsən Əbilşin Əşbəroğlu. Sizin verilişi izləyirik. Elədiyiniz xeyirxah əməlləri, xeyirxah işləri görürük. Bizim də sizə ehtiyacımız olduğu üçün sizə müraciət edirəm. Mən özüm 4 baş ailə ilə heç bir şəraiti olmayan bir evdə yaşayıram. Aldığım pensiya ilə ancaq onların ərzağını çatdırıb dolandıra bilirəm. Və sizə müraciət eləməkdə məqsədim budur ki, 28 yaşında bir oğlum var. Ayağının əməliyyata ehtiyacı var. Daha doğrusu bir dəfə olan qalanımı verib, hər bir şeyimlə keçib, ayağının kəsilməyindən xilas eləmişəm. Mən özüm 26 ildir ki bu qoltuq ağaclarına möhtacam. Və bunun nə demək olduğunu özüm yaxşı bilirəm. Əziyyətin çəkirəm, bilirəm. Amma mənim yenə də bilirəm ki, nəyə görə bu ağaclara möhtac olmuşam. Çünki mən torpaq uğrunda gedib bir ayağımı itirmişəm. Amma istəmirəm ki, oğlum da mən vəziyyətə düşsün. Ona görə sizdən artıq dərəcədə xahiş edirəm. Mənə köməklik göstərəsiniz, oğlumun əməliyyatı elətdirim. Çünki ayağı hal-hazırda qangrena deyir və kəsilmə qorxusu var. Mənə kömək edib, onun ayağını müalicə edib. Mən Elvinin anasıyam, Zaur müəllim. Bilmirəm, qardaşım deyim sənə, oğlum deyim. Sənin də balam var, Davudum var. Sənə alt verirəm Allahın xatirinə. O Davudun balanın xatirinə mənim oğluma kömək elə. Ancaq səndən kömək istəyirik biz. Heç kəsdən kömək istəmirik. Çox adamlara, çox insanlara kömək edirsiniz. İmkansızlara, xəstələrə. Xahiş edirəm, Zaur müəllim, qurban olum sizə. Oğlumun ayağı pis vəziyyətdədir. Gözümüzü ona dikmişik. Bir ana kimi yalvarıram sana. Bax, oğlumun ayağı 5 ildir o vəziyyətdədir. Heylə olmasaydı, gedib bizdən xəbərsiz hərbi komissarlığa yazılıb ki, getsin müharibəyə. Amma onu aparmayıblar ayağına görə, dedi. 5 ildir bu formada, oğlumun ayağı bu vəziyyətdədir, 5 ildir. Baxın, o tərəfini də göstər. Baxın, oğlumun ayağı bu vəziyyətdədir. O tərəfini...